Azərbaycan şov biznesindən, mədəniyyətindən və incəsənətindən arada dünya şov biznesindən xəbərlər çatıran ATV Magazin vaxtında gəldi. Bu həftə sonunda verilişi izləmək və veriliş sonunda bu Bozbaş Pictures-ə baxmaqdan yaxşı nə ola bilər? Siz Star GSM mağazalar şəbəkəsinin baş sponsorluğu ilə ATV Magazin verilişinə baxırsınız. Axşamınız xeyir olsun. Sevdaya kimler tecavüz etti? Tecavüzün şahidi kim oldu? Yazım yere düştü kalkmadı. Meseleden agah olanlar niye danışmak istemedi? Yalanlanım. Ben öyle merhaba. Senetçiler Kızılçı'ya girin, pakırını açıp döktüler. Biz aramızda sifo deyirik, sifat göstərim. O obrazı işə keçirdə bilir. Megastar Tarkan'la Emrah arasında nə baş verdi? Doğru deyildi. Faiq niyə gördüklərini dandı? Mən onların öpüşməyə məqamında, yanda deyildi. Tamam. Başına gələnlərdən şoka düşən Emrah səhnədə özünü itirdi. Alkışa bu qədər mi? Daha fazla olduğunu düşünüyorum. Bugün ATV Magazin'de. Yeni Ulduz 5 de beləcə başladı. Bizim bu 5-ci 16-lığımızı bəziləri bəyənib yeri var dedilər, bəziləri isə heç bəyənmədilər. Bəli, onlar bu həftə ilk dəfə olaraq, həyatlarında ilk dəfə olaraq canlı efirdə çıxış etdilər. Dəyişən saç düzümü və dəyişən xarici görkəmləri ilə birlikdə. Ola bilsin ki, onların indi qohum əqrəbaları, dost-tanışları baxıb onları tanımasın. Belə də olmalı. Ulduzluğa doğru gedən yol beləcə başlayır. Bax, ənənəyə sadiq qalaraq onlar bu həftə oxudular. Dördüncü günü isə onlar həm həyəcanlandılar, həm ağladılar, həm də ki, sevindilər. Mən böyük səhnələrdə olmaq istəyirdim. Əşi yaxşı, aman, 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 aman. Gör bizi nələr gözləyir. Onsuz da mən çıxmışam, nə faydası? Yeni Ulduz 5 həyəcanı başlandı. Canlı yayıma çıxan Yeni Ulduz 5 finalçılarının halı xarab oldu. Onlar gözyaşlarına hakim ola bilmədilər. Həyəcan, hər şey görülə dəyəcan. Yeni Ulduzla vidalaşan Pərvanə kimi günahkar bildi? Gəlb sizi öldürəcəm. Yeni Ulduz 5 olmaq üçün dəridən qabıqdan çıxan iştirakçılar bu həftə ilk çıxışlarını etdilər. Onlar arasında öz favoritini tapan Mübariz müəllimdən fərqli olaraq Oktay Əliyev tərəddüd içindədir. Mübariz müəllim profesionaldır, 40 il səhnədədir. Biz 40 gündür səhnədəyik, ona görə də aramızda o qədər fərq təbii olmalıdır. Yeni Ulduz 5-in ilk həftəsinin münsif qalibi Rüyəngiz Qasımov oldu. Zəng eləyin mənə, Oktaya mən özüm nə lazım olsun çatdıracam. Artıq təxminən hiss edirəm ki, qalib kimdir? Mən aktiv deyiləm bu dəqiqədə, mən biraz fəal olmalıyam, öz seçim, yəni seçki belə təşviqat kampaniyam. Birinciliyə can atan münsiflərin mübarizəsi yenidən qızışdı. Mən 1888-in təşviqat kampaniyasını başlayıram. Hörmətli televiziya tamaşaçıları, bu iki rəqəmi yadda saxlayın. 1188. Hə, belə başladıq kampaniyanı. Onlar arasında qruplaşma yarandı. Allah ayıbdır, adamı təhləməzlər, adamı təhləməzlər, yaxşı deyil. Gözünüz götürmür, hə? Gözünüz özü də deyir ki,
Adam tekləməzlər. Niyə hamıya səs verdilər, 11-88-də səs vermədilər? Niyə? Bax, Rengiz xanım da narahatdır. Mübariz müəllim də qoşulub, əvvəl ağır taxtalı bir münsif heyət idi. İndi dəqiqə başı başlayır ki, 11-66, 11-66. Mən sambalıyam, mən demirəm ki, 11-77. Başqa bir numara yox. Rəqabətin sonu nəyinə nəticələnəcək? Rəqabətin sonu oyunla nəticələnəcək. Rəngiz xanım bu dəfə hədiyəni aparacaq. Biz Oktay müəllim ikimiz qalacaq öz pulumuza. Antalya'da gedəcək, öz pulumuza telefon da alacaq, öz pulumuza telefon danışıq pulunu da verəcək. Artıq hiss edirsiniz, prodüser yerir. Demək, vəziyyət o qədər də ağır deyil. Məsələn, vəziyyət ağırdır. Deyəsən, içində nəsə var, hala. Nə qatmışdın içində? Hazırda siz özünüzü Qollywoodda hiss edirsiniz. Mən hə. Özü belə bizim Qollywoodda. Hansı kanalların nümayəndələri var burada? Hamısı buradadır, hamısı. Svetofor TV. Bu belə adsız televiziyadır, bu da ATV. O üzünü dünyanın müxtəlif televiziya kanallarına tutub, hamını ona səs verməyə çağırdı. Zəng vurun, SMS göndərin, 1188. Xahiş edin, vacibdir, lazımdır. Mən nömrəmi heç kimə deməyəcəm, çünki o çox böyük sirdir. Bu yarışda, münsiflərin yarışında, mən özümü çox ağır aparacam və ağayana olacam. Mən heç kəsinlə bəhsə-bəhsə girməyəcəm. Qoy mənim pərəstişkarlarım öz sözünü desinlər. Səhnəyə gələn növbəti zərf isə iştirakçıların taleyini həll etdi. Başqalar da ola bilərdi. Yarışmanı ilk tərk edən Pərvanə gedişi ilə heç cür barışa bilmədi. İnciyirəm, çox inciyirəm. Hamısı söz verirdi, amma səs vermədi. Pərvanə ona söz verib aldanlara üzünü tutdu. Gəlib sizi öldürəcəm. Birincilik sevincini yaşamaqsa Sevinc Musayevaya qismət oldu. Mən demək olar ki, heç özümə bir Loru dillətsən, fərli başlı səs də verməmişdim. Yeni Ulduz 5-in ilk canlı yayım həftəsində finalçıların gözyaşı sevincə qarışdı. Onlar gah ağladılar, gah da ki güldülər. Yeni Ulduzda Hint filmləri sevənlər çoxdur və orada həmişə elə olur da, axırda gözyaşlarla tamamlanır. Amma onlar o gözyaşlarını yıxsınlar və özlərini səhnədə fəal göstərsinlər. Onda mənə elə gəlir ki, hər şey yaxşı olacaq. Şov biznesimizin vəfalı müğənnisi Rəqsanənin səsi bu dəfə konsertdən, toyxanadan, əsgərlərin yanından və qatardan deyil, həbsxanadan gəldi. Dava düşdü, mənim türməyə saldılar. Hansı işin dalından gedirsənsə, axıra qədər getməlisən, ya ölməlisən, ya da türməyə düşməlisən. Bir vəfadan, sponsorlu müğənnilərdən şikayətlənən Rəqsanəni kim cəzalandırdı? Məni öldürər.
Şov biznesin biri de azalar. Sənət yoldaşları onun halına acıdı. Çox dağınıqdır hissləri. Qorxu hissi də var, məsuliyyət də var, həyəcan da var. Nədən qorxmalıyam ki? Bir neçə dəfə olmuşam. Hisslərim valla çox qəribədir. Mən heç kəs arzulamıram burada görüm. O qədər mənim ürəyimə qəm köçdü ki, ürəyimi qəfəsdə hiss elədim. Sənətçilərimizin konsert verdiyini görüb bu nəticəyə gəldik ki, rəqsanəni bura gətirən başqa səbəb var. Oğlan axtarıram. Axtaran tapar deyiblər. Baxım görüm də burada kletkadan da olsa bir dən qəşək oğlan tapsam qamarlayıb aparacağım özümdə. Özümü ər axtarıram deyib, düzü dünyanı dolaşan rəqsanə indi də bura gəlib çıxdı. Demirəm, oğlan axtarırım, bay qız. Ayınların qabağından keçib eləyəcəm. Amma birinin bəxtini onu gözaltı eləmişəm. Spartiyimdən durub göy oradan baxır, mənə belə-belə eləyir. Mən isə ona bir dənə belə eləyəm, amma eləyəm dədim.